Rusiyalı professor Mikhail Yenikeyev xərçəngi yeni üsulla müalicə etməyi təklif edir. Həkim xəstəni narkozsuz və ağrısız əməliyyat edir. Yerli anesteziya altında bədxəstəli şişi məhv edirik. Belin aşağı hissəsinə iynə vurulur, şiş olan nahiyə 40 dərəcədə soyudulur. Bu üsulla xərçəng hüceyrələri donur. Sonra isə heliumla bu donmuş şiş təbii bədən hərarətinə çatana qədər qızdırılır. Belə temperaturun dəyişməsinə məruz qalan xərçəng hüceyrələri məhv olurlar deyə həkim bildirib. Ümumiyyətlə, xəstə əməliyyatdan bir neçə sonra evə gedə bilər deyə həkim iddia edir. Yenikeyev bildirib ki, bu əməliyyatları icra eləmək müasir texnika və tibb biliminin son nailiyyətləri sayəsində mümkün olub. Aydındır ki, belə cərrahi müdaxilələr hamıya uyğun gəlməyə bilər. Məsələn, kiməsə ümumi narkoz altında əməliyyat aparmaq təhlükəlidir deyə həkim bildirib. Dünyada və ölkədə baş verən ən son tibb yeniliklərindən hali olmaq istəyirsinizsə, YouTube kanalımıza elə indicə abunə olun.